Bəli, bu əməkdaşımız Xanlar Mehdiyevin çəkdikləri idi. Digər bir qrupun səfərini işıqlandıran əməkdaşımız isə Elgiz Nəbilidi. İndi biz ona bağlanırıq. Salam Elgiz, buyurun, səfərlə bağlı fikirlərinizi bölüşərdiniz. Doğru buyursunuz Aydın, salam, hər vaxtınız xeyir olsun. Xanlar Mehdiyevin iştirak etdiyi jurnalistlər qrupu əsasən Rusiyadan, İsraildən olan jurnalistlərdir. Biz isə Yaponiyadan, Avropanın bir çox ölkələrindən, Britaniyadan, eyni zamanda Ukraynadan olan, həmçinin Polşadan bir çox jurnalistlərin iştirak etdiyi səfərdəyik. Artıq səfər demək olar yekunlaşmaq üzrədir. Çox zəngin bir proqram olan səfər idi və qeyd edeyim ki, dünəndən itibarən Füzuli rayonu ərazisində istər hava limanı ilə tanışlıq, istər hava limanını təchiz eləyəcək elektrik yarım stansiyasının artıq istifadəyə verilməsi, həmçinin eyni zamanda oradan Şuşaya yola düşdük və Şuşada görülən abadlıq işləri, eyni zamanda bu abadlıq işləri çərçivəsində təbii ki, ermənilərin törətdiyi vəhşiliklər və dağıntılarla bağlı jurnalistlər ətraflı məlumat əldə etdilər. İstər Saatlı məscidi, yuxarı Gövhərağa, aşağı Gövhərağa məscidi, şəhərin girişi ilə, yəni çox zəngin bir proqram olduğu üçün jurnalistlər burada kifayət qədər media nümayəndələri burada ətraflı məlumat əldə eləyə bildilər və qeyd edeyim ki, bugün səfərin bugünkü günündə artıq biz Zəngilan rayonu ərazisində idik və Zəngilan rayonu ərazisində ən əsas Azərbaycanda bir ilk kimi təqdim olunacaq Ağalı kəndin Ağıllı kənd layihəsi ilə bağlı bütün məlumatları əldə etdilər. Gələcəkdə burada insanların fəaliyyəti təkcə burada yaşayış tərzi deyil, həm də bir biznes fəaliyyəti üçün Ağıllı kənd layihəsini haqqında ətraflı məlumat aldılar. Oxçu çayın çəkiləndirilməsi ilə bağlı son vaxtlar bilirsiniz bu çox məşhur belə gündəmi silkələyən bir xəbər oldu və bununla bağlı mütləqdir ki, dünya mediası bu haqda məlumatlı olmalıdır və buna görə də jurnalistlər burada ətraflı məlumatlandırıldılar. Səfərimiz yekunlaşmaq üzrədir. Təbii ki, növbəti buraxılışlarımızda ümumilikdə səfər barədə geniş reportajı sizə təqdim eləyəcəyik. Bizdən bu qədər, Aydın. Təşəkkür edirik Elgiz ətraflı məlumat üçün.